Dəyişmək istəyirsən, hər dəfə özünə sözlər verirsən, amma etmirsən. Bu videoda şəxsi inkişaf və ya motivasiya videolarının sənə satdığı iradə yalanlarından deyil də, elmin sübut etdiyi acı həqiqətdən danışacağıq. Diqqətlə izləməyinizi tövsiyə edirəm, çünki bu məlumatlarla yenidən qarşılaşacağınızı düşünmürəm. Hər dəfə özünə verdiyin vədlərə sabah başlayacağam deyib başlamadın və ya başladıqda da davam etdirə bilmədin. Saatlarla telefona baxıb vaxtını öldürdün. Bəs problem nədir? Tənbəlsən, iradəsizsən, yoxsa xarakterində bir qüsur var? Əslində heç biri deyil. Problem sənin əxlaqında və ya xarakterində deyil. Problem beynimizin zamanı və gələcəyi qavrayarkən etdiyi nəhəng bir riyazi səhvdir. Mövzumuz marshmallow testi və uğursuzluğun anatomiyası. Bu davamlı edə bilməmə halını və daimi təxirə salma davranışını anlamaq üçün 1970-ci illərdə Stanford Universitetində aparılmış məşhur marshmallow təcrübəsinə baxaq. 4 yaşlı uşaqlar bir otağa aparıldı və həmin otaqlarda divarlar boş idi, oyuncaqlar falan yox idi. Yəni ki, onların diqqətini yayındıracaq heç bir stimul yox idi.